Ya Rəbb, gözəl Rəbbim. Hər şeyə qadir olan Rəbbim. Yeri, göğü yaradan Rəbbim. Sən qarşıva gəlirik, ya Rəbb. Ey yerin, göyün hökmdarı, kralı, şahı. Sən qarşında dayanırıq, ya Rəbb. İstəklərimizlə, arzularımızla, minnətdarlığımızla, şükranlarımızla sən qarşıva gəlirik, ya Rəbb. Diləklərimizi, arzularımızı sən qarşında açırıq, ya Rəbb. Ya Rəbb, biz kimə gedə bilərik, ata? Kimin qarşısında dayana bilərik, ya Rəbb? Yeganə ata, yeganə güc sahibi sənsən, ya Rəbb. Ya Rəbb, ancaq və ancaq sən. Sən bizim qibləgahımızsan, ya Rəbb. Sən bizim xudavəndimizsən, ya Rəbb. Ey Şədayımızsan, ya Rəbb. Rafamızsan, ya Rəbb. Sən şükürlər olsun. Sən izzət olsun, ata. Ya Rəbb. Haleluya. Bu gün də ata, bütün istəklərimizi, arzularımızı sənə gətiririk və səndən diləyirik və istəyirik, ya Rəbb. Ya Rəbb, hər bir ya Rəbb, bazı qardaşımın ata, içində, daxilində keçdiyi sıxıntıları sən götür, ya Rəbb. O sıxıntılar ki, ata, səndən deyil, ya Rəbb. O sıxıntılar ki, ata, onları tamamilə tarımar edir, ya Rəbb. Al onların içindən, daxillərindən, fikirlərindən, düşüncələrindən. O azad ruhun, müqəddəs ruhunun gücü, qüdrəti, qoy onların həyatlarını tamamilə idarə eləsin. İsa Məsihin ismi ilə, ata. Öyrət bizə, ata, harda necə danışmağı, harda necə davranmağı. Ya Rəbb, sən öyrət. Sən, ata, bizim həyatımızda olanda, hər şeyimizi sənə həvalə edəndə, o zaman biz tamamilə rahatlanırıq, ata. Çünki sənin dərgahın həyat verir bizə, ya Rəbb, yaşam verir bizə. Sənin dərgahın bizi gündən günə dəyişir, bizi yönləndirir, bizi istiqamətləndirir. Ya Rəbb, mümkün olmayanı mümkün edir, ya Rəbb. Şükür olsun sənə, ata. Və biz sənin qarşında dayanırıq, ya Rəbb. Soyuq əllərimizi, ata, sənin qarşında qızdırırıq, ya Rəbb. Ürəyimizin narahatçılıqlarını sənin qarşında, ya Rəbb, açırıq. Və səndən imdadla, fəryadla diləyirik, ya Rəbb. Bizi o isti ocağında istiliyinlə doldur, ya Rəbb. Həyatımızın hər bir sahəsinə axın-axın gələn o ışığın bütün sahələrimizi tamamilə aydınlatsın deyə sənə dua edirik. Sən sevinç verən Rəbbsən. Sən coşduran Rəbbsən, ya Rəbb. Hər bir vəziyyətdə biz sənin qarşında dayananda, o zaman, ata, bizim həyatımız tamamilə yaşıllığa çevrilir, ya Rəbb. Biz qıraqda, bucaqda bir şey axtarmayanda, ya Rəbb. Ancaq sənə güvənəndə, ya Rəbb, o zaman həyatımız çırağa dönür, ya Rəbb. Ya Rəbb, qoy hər zaman sənə bağlı qalan övlad olaq. Qoy hər zaman sənin iqamətgahının içində yaşayaq, ya Rəbb. O dərgahında rahatlanaq. Ya Rəbb, kəlamının gücü, qüdrəti bizə həyat versin. Ya Rəbb, sən qadirsən, ata. Yaşamınla bizi doldurmağa, ya Rəbb. Necə ki, sənin kəlamın da bizə öyrədir və deyir ki, kəlam bəşər oldu, yer üzünə indi. Ata, sən bizi o qədər çox sevdin. O qədər bizə, ata, dəyər verdin ki, ata, göylərdən yer üzünə indin. Bizim, ata, bu günahlarımız üçün, ya Rəbb, göylərdən yer üzünə indin və bizi bu dünyanın hər bir vəziyyətindən tamamilə aydınlatmaq üçün, bizi düz yollarında aparmaq üçün, ata. Sənə şükürlər olsun, ata. Sən kəlam oldun və yer üzünə indin, ya Rəbb. Qoy o kəlam hər bir bacı qardaşımın həyatının sipəri olsun, ya Rəbb. O kəlam ki, onların həyatlarında hər zaman, hər vəziyyət üçün istifadə olunsun. O kəlam ki, onların düz yolları olsun. O kəlam ki, onların inkişafı olsun. Kömək et, ata. Kömək et ki, həqiqətdə, ata, sənə bağlı övladlar kimi yaşamağı öyrənək. Sən göylərdən yer üzünə indin. Ya Rəbb, müqəddəs Məryəmin bətnində, ata, bir övlad oldu, ya Rəbb. Bir körpə oldu, ya Rəbb. Ya Rəbb, sən şükür olsun. Sən körpə oldun, ata. Ya Rəbb, bir bədən aldın, ata. Yer üzünə indin, ya Rəbb. Sənin doğuluşun, ata,
bütün həyatı, bütün dünyanı hər bir əsarətdən, hər bir zincirdən azad etdi ya Rəbb. Sən şükür olsun. Bu doğuluş elə belə bir doğuluş değildi. Bu yeryüzünə gəlmək elə belə değildi ya Rəbb. Bu bizi qurtarmaq, bu bizi dünyanın hər bir çətinliyindən, sıxıntısından bizi əbədiyyata aparan bir doğuluşuydu ya Rəbb. Sən şükür olsun. Sən bizə o qədər hörmət qoydun ki, o qədər bizə dəyər verdin ki, özlüyünü göylərdən yeryüzünə indirdin. Ya Rəbb, ancaq sən ata, bu istirapları görə-görə və bilə-bilə ata, bizi sevdiyinə görə, ya Rəbb, sən göylərdən yeryüzünə gəldin. Sənin gəlişin ata, sənin doğuluşun ya Rəbb, bütün dünyanı tamamilə dəyişdi ata. Sən şeytana, iblisə elə bir zərbə vurdun ki, ya Rəbb. Ya Rəbb, pisliyə elə bir zərbə vurdun ki, bu zərbə elə belə bir zərbə değildi. Sən onu yerin lap alt qatına qədər onu yendirdin. O yenildi ata, sənin sayəndə. Sənin doğuluşunla ata, o tir-tir əsdi ya Rəbb. Sən ya Rəbb bir kral olaraq ata, ya Rəbb, ancaq gedib saraylarda doğulmadın ya Rəbb. Sən ata axurda doğuldun ya Rəbb. Sən özlüyünü o qədər ata bizə göstərdin ki, ya Rəbb, sən şükür olsun, sən izzət olsun ya Rəbb. Minnətdarıq sən ata. Minnətdarıq sənin bu miladına görə ya Rəbb. Qoy bu milad bütün qapıları açsın və içəri girsin. Qoy milad bütün ata ürəklərə toxunsun. O ürəklər ki, iddialı ürəklərdir. O ürəklər ki, daşdır. Ya Rəbb, onları o daşlıqdan, ya Rəbb, yumuşaq ürəyə çevirən yeganə ata, yeganə güc qüvvəsi sənsən. Uzat uzun əllərini, məhəbbətin, mərhəmətin, qoy onları ata, dünyanın bu, ya Rəbb, hər bir vəziyyətindən tamamilə yox etsin. Sənin doğuluşun ata, bütün evlərin ata, hər bir vəziyyətini dəyişsin. Ürəklər dəyişsin. Yalanlar yox olsun. Dünyanın yalanı artıq iflasa uğradığını görə bilsin ya Rəbb. Uduzduğunu görə bilsin ya Rəbb. Dua edib sənin əllərinə veririk ya Rəbb. Bu iflas elə belə bir iflas deyil. Bu iflas tamamilə bir iflasdır. Yenidən özünə gələn bir iflas deyil ya Rəbb. Bu tamamilə bir iflasdır ata. Qoy dünya bunu anlasın, dünya bunu başa düşsün. Və sənin ruhun, müqəddəs ruhun əbədiyyətə gedən bir ruhdur. Hansı ki o ruh bizi tamamilə bürüdü. Bizi dünyadan aldı. Sənin doğuluşun bizim həyatlarımızı, xəstəliklərimizi tamamilə götürdü. Yoxsulluğumuzu götürdü. Biliksizliyimizi götürdü. Hər bir köntüylüyümüzü tamamilə bizdən aldı. Və bizə yeni həyat, yeni yaşam, yeni yol göstərdi bizə. Şükürlər olsun bu körpəyə görə. Sənə izzət olsun ya Rəbb. İzzət olsun ata, necə ki müqəddəs yazılarında. Hər bir vaxt sənin doğuluşun haqqında biz ata, ya Rəbb, məlumatlanırdıq. Ancaq ata yenə də bunu ata görməyincə bizim gözlərimiz açıla bilmədi. Haçan ki sən doğuldun, haçan ki sən gəldin və bizi dünyadan qurtardın. Bizi tamamilə bir aləmdən aldın, pisliyin əlindən aldın. Hər bir ya Rəbb, dindarlıqdan sən bizi aldın ya Rəbb, sən şükür olsun. O dindarlığın yalanından sən bizi aldın. Bir zamanlar hansı ki biz o dinin dalısıca gedirdik. Sanki səni axtarmış kimi, sanki həqiqət olduğu kimi gedirdik ata. Ancaq bugün biz artıq dəyişildik. Sənin sayəndə, sənin ata bizə, toxunuşunla biz dəyişdik ya Rəbb. Eləcə də qoy ata, bütün ata dünya bu xilası tam şəkildə, aydın şəkildə dərk edə bilsin deyə dua edirəm.
qoy yaxınlarımız, qoy əzizlərimiz, qoy qonşularımız, qoy bütün dünya, bütün ölkələr sənin ata, bu gözəlliyini, astığın bu gözəlliyi ata, hər kəs dərk edə bilsin ata. Hər bir diləyin açarı sənsən ya Rəbb. Səndən başqa heç bir kəs açar ola bilməz ya Rəbb. Bütün qıfılları açan sənsən ya Rəbb. Ya Rəbb sən toxunursan. Sən toxunursan o qıfıllar açılır. Ya Rəbb. Necə ki ata, Pavel o zindandaydı ya Rəbb. Sən o yerə toxundun. Mələklərin o yerə toxundu. Və o zindanın qapıları taybatay açıldı. Ya Rəbb, sən hər şeyə qadir olan atasan. Yeri göy yaradan Rəbbsən. Ya Rəbb, toxunuşunla hər şey dəyişir ya Rəbb. Sən şükür olsun. Qoy bu sevinç ata içimizin, daxilimizin hər bir güşəsini qaranlıqdan tamamilə yox etsin. Qoy bu sevinç bizim həyatımıza işıq gətirsin. Qoy bu sevinç bizim həyatımızın hər bir ya Rəbb güşəsini işıqlandırsın. Ya Rəbb, qol budaq atan övladlar olaq. Ya Rəbb, o qədər qol budaq ataqca ata, pöhrələnək ya Rəbb. Sənin ismində, sənin adında. Sənə şükürlər olsun. Sənə izzət olsun ata. Qoy bu milad ata. Hər bir evin ata. Qıfıllarını açsın deyə dua edirəm. Qoy bu milad ata. Hər bir evin borçlarını tamamilə yox etsin ya Rəbb. Hər bir ev ata, dünyanın ya Rəbb, dilənçiliyindən azad olsun. Ya Rəbb, artıq dünyaya deyil ata, sənə gəlsinlər ya Rəbb və səndən istəsinlər. O Rəbb ki, təmənnasız şəkildə bizi dolduran, bizi zənginləşdirən atadır. Qoy hər bir vəziyyətdə içimizdə, daxilimizdə nə planımız varsa, qoy sənin tərəfindən bu milad bizim bütün planlarımızı sənin ismində, sənin adında qoyduğun qayda qanunlarda, buyruqlarda gerçəkləşdirsin. Nə planlar qurmuşuqsa, o sahələrimizə işıq gəlsin ya Rəbb. Sənin ismin, sənin adın ucalsın deyə dua edirəm. Qoy artıq iflic olub xəstəlikdən, xəstəxana köşələrində, evlərdə, xəstəxanalarda, iynə dərmanlarda yaşayan hər bir kəs bu milad onun həyatının hər bir vəziyyətini şəfalandırsın. Qoy ata bu həyat, bu gözəllik hər bir kəsin içinin, daxilinin hər bir vəziyyətini tamamilə bürüsün deyə dua edirəm. Ya Rəbb, sən şükür olsun. Sən izzət olsun ata. Bizi seçdiyinə görə, sevdiyinə görə, bizi dünyadan aldığına görə, bizə dəyər verdiyinə görə ata, yaratdığın övladlarını heç bir vaxt unutmadığına görə, ya Rəbb, istirabları qəbul etdiyinə görə ya Rəbb, sən bilirdin ki, yer üzündə böyük bir istirab yaşayacaqsan. Sən bilirdin ya Rəbb, çünki sən ürəkləri bilirsən. Sən nə yaşayacaqdınsa bu yer üzərində, sən bilə-bilə, bizi sevdiyinə görə, bizə dəyər verdiyinə görə, sən göylərdən yer üzünə indin ya Rəbb. Qoy yaratdığın hər bir kəs səni anlaya bilsin, səni dərk edə bilsin deyə dua edirəm. Bəyan edirəm hər bir kəsin evinə. Bəyan edirəm o evlərdə ki, düzgün qərarlar verilmir. Hələ də ata, ya Rəbb, o qərarlarla yaşamırlar, ya Rəbb, sənin verdiyin buyruqlarla. Ya Rəbb, deyib sən qarşıma gətirirəm. Qoy bütün qərarlar sənin qərarlarınla birləşsin. Qoy artıq ata, səndən olmayan qərarlar verdiklərinə görə, onlar ata, bir qorxu keçirsinlər, ya Rəbb. Ayılsınlar, ya Rəbb. O qəflət yuxusunda yaşamasınlar deyə sənə dua edirəm. Qoy hər bir kəs ata, düzgün qərarlarda, düzgün buyruqlarda sənin ata əmirlərində yaşasın deyə dua edirəm. Nə yaxşı ki, sən ata göylərdən, ya Rəbb, yer üzünə indin. Nə yaxşı ki, sən kəlam oldun, yer üzünə indin, ya Rəbb. Ya Rəbb, kəlam necə ki deyir, kəlam bəşər oldu və yer üzünə indi.
Ya Rəbb sən şükür olsun. Biz sən minnətdarıq ata. Bu yer üzünü bürüdüyünə görə. Bu yer üzündə öz ya Rəbbim gücünü göstərdiyinə görə. Pisliyə qalib gəldiyinə görə. Yaxşılığı bu dünyada bərqərar etdiyinə görə. Sənə minnətdarıq ata. Minnətdarıq yeri göyü yaradan atamız. Rəbbimiz, Xudavəndimiz, qibləgahımız sənə minnətdarıq. Halleluya. Halleluya. Ata, oğul, müqəddəs ruh naminə. Amin. Amin. Amin.